Gəncə məhbusu Aydın Qurbanov penitensiar xidməti müalicə müəssisəsində dünyasını dəyişib. Bu barədə onun həyat yoldaşı məlumat verib. Onun sözlərinə görə gecə saat 1-də penitensiar xidmətdən baldızının oğluna zəng vurub. Deyiblər ki, Aydın Qurbanov rəhmətə getdi. Gəlin cənazəni aparın. Qeyd edək ki, Aydın Qurbanov 2018-ci ilin iyulunda Gəncədə baş verən olaylara görə həbs edilib. Məhbubə Qurbanova deyir ki, ona istintaq zamanı dəhşətli işgəncələr də verilib. Stat. Aydın çox sağlam adam idi. Ona o qədər tok vermişdilər ki, həbs ediləndən 10 ay sonra görüşəndə tanıya bilmədim. Əlləri əsirdi, qup-quru qurumuşdu. Məlum oldu ki, mədə xərçəngi yaranıb. Bütün bunlar işgəncələrin günlərlə aç-susuz qalmağın nəticəsi idi. Aydın Gəncədə adicə makler işləyirdi, amma onu istintaqda döyüb, güya Yunis Səfərovun terror qruplaşmasını maliyyələşdirdiyini boyuna qoymaq istəyirdilər. Günlərlə aç-susuz saxladılar, döydülər. Statın sonu. Xatırladaq ki, Aydın Qurbanovun iki övladı var. Oğlu atası həbs edilməzdən öncə Gəncə Dövlət Universitetinin 4-cü kursunda oxuyurmuş. Mərhumun həyat yoldaşı deyir ki, Aydın ailənin yeganə qazanc gətirəni idi. O həbs edildikdən sonra oğlu da oxuduğu universitetdən uzaqlaşmaq məcburiyyətində qaldı. İndi o ofisiant işləyir və evə qazanc gətirir. Üstəlik 5 ildir ki, ipoteka ilə aldıqları mənzildən də çıxarılıblar. Hal-hazırda morqun qabağındayım, gəlmişəm ərimin meydini götürməyə. 2018-ci ildə həyat yoldaşımı Gəncə hadisəsindən günahsız yerə, heç bir günahı olmadan ayın 27-sində Nizam polisinə aparıb, oradan da götürüb gətiriblər Bakıda banditizmə. Heç bir günahsız olmadan, heç bir günah olmadan 8 ay səsini eşitmədim, üzünü görmədim. Ağır xəstəliklə, mədə xərçəngi ilə gətirib atıblar özlərinin xəstəxanasına, intensiyala. Ondan sonra nə müharibədən sonra, nə həngamədən sonra ayda bir dəfə mənə görüş verirdilər. Ondan sonra Allah köməkləri olsun, həmin pendensialın müdiriyyəti mənim həyat yoldaşımın ağır vəziyyətini nəzərə aldılar və sonra tədricən mənim görüşümü normallaşdılar. Onlardan mən çox razıyam, oranın həkim komandasından, oranın rəisindən. Mənim ərimi prokuratura yedi. Günahsız yerə getdim qapılarına, teleqramlar atdım. Bəlkə 1000 dənə teleqram atmışam. Hamısına, bütün prezident aparatına, prokuraturaya, ambusmana, mehribanxa, hər yerə. Qızılxaç cəmiyyətinə, ya Avropa, hər yerə teleqramlar atmışam. Getmişəm, ayaqlarımla getmişəm qapılarına. Yalvarmışam ki, xəstədir, günahsızdır, 52 yaşı var. Ev sahibidir, ailə sahibidir, 2 dənə uşaq təhsil verib, nəvə sahibidir. Bu adamın günahı yoxdur, xəstə adamdır. Məhkəməyə qədər heç olmaza verin mənə tutaqlığına, mən onu ayağa durquzum, günahı varsa da yaparın, yenə cəzasını verin. Amma xəstəliklə ölüm hökmü verməyin mənim ərimə. Onlar mənə işitmədi. 2 gün bundan əvvəl mənim ərim güclü mədəsindən qan axma oldu, qan qusdu mənim yanımda, mən orada onun da yanındaydım. Mən getdim Orxan Hacıyevin, Vüqar Nəsibovun şərəfsizlərin, Eldar Əhmədovun o veranxanalarını Allahsızlar idarəsinə getdim ki, mənim ərim qan qusur, nə olar verin. Hara getmişdiniz? 28 mayda ağır cinayətlər idarəsində dağılmışlarına. Getdim ki, son nəfəsi də verin bunu mənə. Aparım, heç olmasa balasının içində son nəfəsini versin. Heç olmasa balasının əl-əlinə dəysin. Vermədi, oğul, vermədi. Dedi, gözlə məhkəməni. Dedim, günahsız yerə niyə tutdun bunu? Dedi ki, siz nə dedi mənə? Vüqar Nəsibov. Mənə siz nə dedi? Üzümə dedi. Dedi ki, sənin də ərin gətirib mənə o baş satsaydı kimlərsə, mən sənin ərinin hər hazırda çöldə olardı. Sənin ərini Ramil Qurbanov Firidun oğlu satdığına görə və qeyrilərini, tək mənim ərimi, qeyrilərini satdığına görə hal-hazırda azadlıqdadır. Əsl günahkar Ramil Qurbanov Firidun oğlu Gəncə sakinidir. Hal-hazırda 28 mayda güclü alıver eləyir. Bunların prokuraturanın qorumasının sayəsində. Başa düşsün, günahsız adam morqdadır, günahsız adam. Əsl günahkar çöldə Ramil Qurbanov Ramil Firidun oğlu. Hal-hazırda 28 mayda alıver eləyir. Prokurator özü, Vüqar Nəsibov özü mənə dedi ki, Ramil sənin ərini və qeyrilərini gətirib bura mənə təhvil verib. Ona görə günah olsa da o çöldədir, azadlıqdadır. Çünki o satqındır, Gəncə əhlindən, Gəncə cəmatından nə qədər uşağın evini yıxıb salıb içəri. Bundan artıq mən nə deyim oğul? Bizim dövlət satqınlarla işləyir. Qanunlar işləmir. Qanunlar işləsəydi, cinayət olsaydı, cəzası da olardı. Cinayət olmadığına görə, bax, buradadır.
Bax burdadır, morqdadır. Gəlmişəm, ərimi götürüb aparıb Gəncədə qəbrə qoymağa. İndi gəlsin Orxan Hacıyev, Eldar Nəsibov, o şərəfsizlər, o alçaqlar, o Eldar Əhmədov gəlsin indi məhkəməsini şeydə, Gəncə səbiskar eləsin. İndi qəbirsanlıqda gəlsin, məhkəmə eləsin. Onların Allah bəlasını versin. Onların Allah bəlasını versin. Hər iki cahanda balalarından çəkdirsin. Evlatlarından çəkdirsin. Əzizlərindən çəkdirsin inşallah. Mənim balalarımın ahı, mənim ahım ölənə qədər Orxan Hacıyev sənin üstündədir. Vüqar Nəsibov sənin üstündədir. Eldar Əhmədov sənin üstündədir və Zakir Qarolov sənin üstündədir. Mənim bundan artıq deyəcək nə sözüm var ki, oğul? Mən ola nə oldu? Onlar mənim onurğamı qırdılar. Onlar mənim evladımın atasını aldılar əlimdən. Onlar mənim evimin çörəyini aldılar. Onlar mənim evimin dirəyini yıxdılar. Onlar məni yersiz, eşitsiz qoydular. Yurtsuz, yuvasız qoydular. Kirələr atdılar. Onlar mənim oğlumun təhsilini yarımçıq qoydular. Bundan artıq nə deyim? Bir qadına, bir anıya nə qədər pisliyi olarsa da onlar mənə elədilər bunu. Onlar mənə elədilər. Onlar manqurtdular. Onlar qan içəndilər. Onlar vəhşidirlər. Onlar insan əti yer, bir də insan qan içirlər. Onlar normal təbiətdə Allahın verdiyi nemətlə qidalana bilmirlər. Onlar manqurtdular oğul. Onlar manqurtdular.